Aziz və dəyərli Fakültiv TV, Vazər TV-nin izləyiciləri, növbəti verlişimizin növbəti bulaqlaşımında xoş gördük hər kəsi. Fərqli qonaqlar, fərqli mədəniyyət, fərqli incəsənət və bugünkü verlişimizin qonaqları Azərbaycan Türk-Qamber-Qamber proyektinin üzvləri və eyni zamanda səni çox sevdiyim İstanbul serialının növbəti qəhrəmanları Sevinc Ələkbərova, Tehran Osmanov və Tural Namazovdur. Və əlavə olaraq onlar haqqında qısa bir məlumat verim ki, Hələsə ayrı-ayrılıqda həm qısa metrajlı filmlər və eyni zamanda tam metrajlı filmlər və anonssuz qanlılar serialının aktyorlarıdır və aktrisasıdır. Və ilk sual belə başlamaq istərdim. Bu sualla başlamaq istərdim ki, filmin və serialın çətinliyi, ümumiyyətlə hər hansı bir obrazın istər kamera önü, istər kamera arxası çətinlikləri və asanlıq, asan tərəfi hansılar idi? Başlaq Turalbeydan. Hər kəs salamlayıram. Çatınıqlər odur ki, yəni öz fişlərini cəmiyyətə çatdırmaqdır, o verdiyi obrazı canlandırmaqdır. Yəni Həsən bir şey yoxdur burada. Yəni hər addımı, hər bir şey çatındı. Göstərtdiyimiz, girdiyimiz obrazı yəni yəni əsas məsuliyyətdir. Əsm belə e, deyək. Məsuliyyət böyük bir məsuliyyətdir. Cəlilxan mənə görə deyim ki, çox böyük məsuliyyət tələb edən bir işdir. Əsas odur canlılandırdığı rol, fikrini insanlara çatdırmaq, izləyicilərə çatdırmaq çox böyük məsuliyyət tələb edir. Deməli, o izləyənlər elə bilər ki, sadəcə 2 saatlıq bir film izləyib bitir, amma onunla günlərlə, həftələrlə iş gedir. Mənis bundan boş çıxdırmam və dişdə həsem bir şey yoxdur. Mənə çox tərbiyəyən bir işdir. Və həqiqətən də, e, yəni əziz izləyicilər, nəzərinizə onu çatdırım ki, hər hansı bir e, qısa metrajlı bir filmin arzəyə gəlməyi izləyəndən sonra asan görsənə bilər. Amma həqiqətən onun görsənməyən tərəfləri ilə tanış olduqda, onun ssenarisi, ssenar üzərində məclərl, onun çəkiliş nöqtələrinin tapılması, aktyorun, aktrisanın çəkilişə uyğunlaşmağı, obrazın ona uyğunlaşmağı, yəni Bunlar hamısı həqiqətən də böyük məsuliyyət tələb edən şey, nüanslardır və ikinci bir sualım belə bir sual olacaq ki, deyirlər ki, e, aktyoru oynadan, yəni aktyoru aktyor elyən rejisordur. Əgər aktyorda bir peşəkarlıq yoxdusa, rejissor peşəkardır, aktyor peşekar deyil. Onda bu termin, bu söz nə qədər düzgündür ki, aktyoru aktyor elyan, onu oynadan Rejissor, yəni ən böyük məsuliyyət rejissorun üzərinə düşür. Sizdə aktyor və rejissor bir filmin ərsiyə gəlməyi üçün aktyor və rejissor, yəni ümumi faizi necə bölərdüz? Yarı-yarı düşür, yoxsa hansına çox düşür, hansına az düşür? Yarı-yarı düşür. Sadəcə rejissorun burada yönəltmə idi, göstərdiyi yol aktyora. Yəni aktyorun özündə öz canında ola ki, o obrazı oynasın, kim eləsə rejisora. Deystorun fəaliyyəti odur ki, düzgün yol göstərmək. Başqasının fəqət fikrimizə bunu. Məncə yox. Məncə məsuliyyət e, 60%, 40% düşür. Çünki, eee, o insandan çox şey asılıdır. Nə olsun, senarini yazıb verəcəklər onun əlinə. Yəni yoldan keçən birinə də versəz, e, onu oxuyacaq. Nə olsun, onu başa düşmür, onu canlandıra bilmir, o hissləri yaşaya bilmir. Yəni məncə ilə gəlir bu məktubu yəni, da disyun, teatral bəndədirs kimi rejissorumuza göndərir. Aktyor hər bir şəkildə obraz oynaya bilmirsə, bunda bütün rejissorun da günahı yoxdur. Yəni aktyor peşəkar olmalıdır. O obrazı oynamağı bacarmalıdır. Və əziz izləyicilər, mən belə bir e, söz demək istəyirəm ki, ümumiyyətlə aktyor, obrazın hər hansı bir obrazın alınmasında aktyor və rejissorun arasında olan fərqli cəhət budur ki, hərəsinin ayrı-ayrılıqda öz peşəksinə Rejissorun peşəsi ayrıdır, aktyorun peşəsi ayrıdır. O obraz rejisora aid deyil, o obraz aktyora aid olan bir şeydir. Və bu odur ki, burada faiz bölgüsünə görə götürsək, 100% elə aktyorun üzərinə düşür. Rejissor rejissor başqa aspektlərlə, başqa səftdən yanaşır, yanaşmaq üçün. Amma obrazın alınmasında, obrazın ərsiyə gəlməyində sırf lazım olan nüans lazım olan qəhrəman aktyorun, aktrisanın özüdür. Bəs aktyor olmaq üçün, aktrisa olmaq üçün oxumaq, ali təhsil almaq şərtdir, yoxsa yoxdur? Xeyr. Şərtdir. Yəni aktyor özü ilə belə belə həyatı görür, dünyanı gör elə onun özü bir aktyorluqdur. Hər bir insanın nasibidir. Ən böyük məktəb həyat məktəbidir. Hər başlanılır. Məncəldir stən i̇şte, daxildən məsələ o keçirdiyi o duyğular onu həyatdan götürüb canlandırmalıdı ki o da izləyicilərə daha reallıq görüntüsü versin. Vacib bir şey deyil, amma ki yəni təsarlanmalı bax hani yəni, vacib şərt deyil amma ki vacibdir. İnsan yanaqcı yəni, yəni, olur o, elmirsin axı çördür. Məsələn baxın yenə də deyirəm burda lazım olan əsas odaklanmalı olacağımız bilmeyiz odur ki aktyor e, real həyat məktəbi keçən insanlardan. Bizim kolleğalarımızı götürək. Nəsibə Zeynalova, Yaşar Nuri, Siyavuş Aslan, Allah rəhmət eləsin, qalanlarına can sağlığı versin. Onlar həqiqətən möhtəşəm bir məktəbdidilər və o bizim o məktəbdən görüb götürdiklərimiz buna dəlalət eləyir ki, təhsil iki cür olur: nəzəri və praktiki. Nəzəri təhsil 10%, 20% lazım olursa, praktiki təhsil 80% lazımdır insana. Yəni ki, aktyor ən böyük obrazla harda tanış olur? Müəllimin keçdiyi dərsdə yox, real həyatda gördüyü müxtəlif simalarla, müxtəlif obrazlarla. Və bu odur ki, yəni bunların hər üçünün də cavabı həqiqətən də düz vurğuladınız ki, real həyat məktəbi ən böyük təhsil ela odur. Bəs e, səni çox sevdim İstanbul serialına qayıdaq. Səni çox sevdim İstanbul serialında sizə verilən obrazda ayrı. Onlarla işim yoxdur. Hansı obrazı o serialda canlandırmaq istəyərdiniz? Ki elə bir obraz olsun, reissor ona əlavə eləsəydi, yəni reş o serialın reissoru da özüməm. Təkliflərinizi indidən deyə bilərsiniz. İzləyicilərimizin qaz Nə bir obrazı istəyir və ya qutdaki verilən obrazdan razısansa o başqa. Deməli öz obrazından razıyam, bir kitabətdə obrazdır. Yəni bu obrazı anladırıram. Ya mən çox razıyam, bu çox razıyam. Başqa heç xohum, -xan, Kille xanım. Yəngəcidə. Ən yaxşısı Kille ciddi. Mən bu obrazdan razıyam, amma ki məhfuz bir obrazdır. Kille bu obrazı sədaqətli olmalıdır əsə e, növbəti belə bir sual verəcəm sizə. Xalsı bir türk serialında aktyor yox, aktrisa yox. Xalsı bir türk serialında yer alıxısınız. Serialınız. Çəkilişlərdən də ola bilər. Yəni bitmiş bu e, seriallardan da ola bilər və çəkilməkdə olanlardan da. Fərqi yoxdur. Türk, türk serialı ondan çəkinməzdin. Heç bir serial yoxdur. Bəs sevirsiniz? Mən çox istəyirdim o üç, o üç vaxtı serialı ən pis səhnə ilə almalı. Yəni çox istəyirdim. Serialın fərqi yox, ondan da bir ortamda olmaq. Hə? Hə, mən istədiyim filmlə ən çox sev, çox istədiyim filmlə, Kuruş Osmanlısı, onu çağırmaq istəyirəm. Baxın, 3 yanvarda bir serial, sizə deyəcəm, 3 yanvar deyəcəm. Komediya Sevgili və tarixi film. Bunların hansı daha çox çətin, daha çox böyük məsuliyyətdir? Komediya, sevgili və tarixi filmlər canan obrazdır. Komediya. 1-ci yerdə komediya, 2-ci komedi. yerdə qədimi tarixi, 3-cü yerdə sevgili. Səlam aman sən özə belə deyirsən. Məncə çətinliyi sevgidən başlayır. Sonra tarixi, sonra Məna görə isə birinci tarixi filmlər, ikinci sevgi zandırı, üçüncü komediya. Məna görə tarix filmlər daha çətindir, çünki orada e, hansısa bir filmdə, hansısa bir obraza öz qatğınızı qata bilərsiz. Aktyor öz peşəkarlığından istifadə edib öz qatğısını, amma tarixi filmlərin fərqliliyi odur ki, o obrazı necə də səylə də yaradmaq lazımdır. Bu ciddi xarakter olubsa, ciddi xarakter kimi yaratmalısan və hətta fərqli, bunun nüansları. Məsələn, adı yadımdadır, Azərbaycan filmlərindən Qacar Şah obrazını canlandırmaq istəyən bizim bir aktyorumuz, çox təəssüflər olsun ki, adı yadımdadır. O Qacar Şah obrazını yaratmandan ötürü, sırf Qacar Şahla tanışdıqdan ötürü 6 ay Qacar Şahın qaldığı məkanda qaldı. Qazaq şahının məsnəi ilə tanış olub, onun yəni, tərəmləri ilə, nə de, belə deyək, kötü icazələri ilə tanış olub ki, necə bir olub, nə oldu, nə olmuyor. O burazla tanış olub. Ona görə ilk növbədə tarix filmlər, daha sonra sevgi, daha sonra komediya. Söz-söz hər üçü çətindir. Amma ən əsas bölcü mən belə deyərdim. Bəs e, sizə də bu sualı verəcəm. Bağ sizi Türkiyədən izləyənlər var. Sizə Türkiyə seriallarından və ya filmlərindən təklif gəlsə, ilk növbədə nəyə üstünlük verərsiz, nəyə diqqət edirsiniz? Beh, yəni, stilə, geriyə obraza və kim çətdiyinə, rejisora və obrazına. Doğrudur, mən üstünlük verərdim ki, kim çəkir və nə obrazını o oynadır. Bəlkə də o obraz iki çıx mənə uyğun deyil o. Obrazı səhv alıb hazırlayısını seçdim. Və son olaraq siz izləyənlərə tam sərbəst, tam rahat olaraq ürei sözlərimizi, təkliflərimizi buyurun, rəbbeyim. Rəisizlərimiz odur ki, qaramızı istəsinlər, bizim verişlərimizi istəsinlər və inşallah bu yaxınlarda sənsə çox sevimli İstanbul serialı ifra çıxarır dəmedə oldu. Təşəkkürlərimi bildirirəm. Sevinirsiniz, inşallah yeni serialımızla qarşılaşarsınız. Sizə və hər kəsə dərin minnətdarlığımı bildirirəm. İnşallah yeni-yeni layihələrlə, seriallarla, kinolarla qarşınızda olasınız. İzləməyə davam edin. Və sonda da bir daha burdan bizi izləyənləri həm Türkiyədə, həm Azərbaycanla bizim izləyicilərimizə salamlarımızı, sayğılarımızı, sevgilərimizi çatdırırıq. Bizi izləməyə davam edəyin. Növbəti buraxılışlarımızda daha populyar, daha yeni simalarla tanış olacağıq. Hələlik sağ